Salam hörmətli izləyicilər, hörmətli müştərilər, xoş gördüyü hər birinizi, hörmətli müştərilər, buyurun baxın. Dördüncü qarına, bax belə, bir baş, yine satılır. Səhər axşam 10 litr süd verir, 15 gündə doğub. Buyurun baxın, qiyməti də 1950 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın, kim almaq istəsə əlaqə saxlasın. Qiymətdə razılaşma yeri də var. Real alıcılar buyursun əlaqə saxlasın. Kanala da abunə olmağı unutmayın, zəhmət olmasa.